Allah belə tənzimləyib ki, bəzən çox yaxşılıq etdiyimiz adamlar bizə zərbə vurur. Bunu Allah nə üçün edir? Ki onlara yox, mənə bağlanın. Küskünliyə düşüb belə deyib, bədbinliyə qapılmayın. Bu dünyanı sizə təqintdirirəm ki, bel bağlanası bir şey yoxdur. Bunu çox hissə danışmışam ki, Həzrət Yusifi qardaşları öz əlləri ilə quyunun dibinə atanda Cəzirət Yusuf görür ki, qardaşları onu quyunun dibinə atır. Orda qorxulu bir məqamda Yusuf əleyhissalam gülməyə başlayır, təbəssüm eləyir. Az yaş ola bilirsiz. Deyirlər ki, sən niyə gülürsən? Qardaşlar özü soruşur. Səni öz əlimizlə quyuya atırıq. Deyir ki, bir gün baxdım qardaşlarıma dedim, bu qədər qardaşı olan adama nəziyam toxunar. Sizə arxalandım. Allah mənə göstərdi ki, arxalandığın yerdən səni vururam. İndi başa düşdüm ki, ondan başqa heçəsim yoxdu ona təvəkkül elədim nə oldu quyunun dibindən çıxdı getdi oldu Misirin əzizi